Türkiyənin Elazığ vilayətinin Svirizə rayonunda 6.8 bal gücündə zəlzələ olub. Zəlzələ yerli vaxtla 21:55-də baş verib. Kandilli rəsədxanası zəlzələnin yerin 10 kilometr dərinliyində baş verdiyini bildirib. Təkanlar ətrafdakı bir çox rayonlarda da hiss edilib. Tələfat barədə hələlik məlumat verilməyib. Təkanlar Şırnaq, Mardin, Diyarbəkir, Adıyaman, Samsun, Malatya şəhərlərində də hiss edilib.